Mayın 8-də saat 18:30 radələrində Saipem şirkəti tərəfindən əməliyyat işləri aparan Xəzər Dəniz Neft Donanmasının İsrafil Hüseynov adına gəmisində yanğınla müşahidə olunan partlayış baş verib. Yanğın zamanı 14 nəfər müxtəlif dərəcəli yanğın xəsarəti alıb. Yaralılar Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilib. Onlardan biri evə buraxılıb. Qalan 13 nəfərdən 7-si reanimasiya şöbəsinə, 6 nəfər isə xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilib. Xəstəxananın reanimatoloqu Aybəniz Nəbiyevanın sözlərinə görə, hazırda reanimasiyada olan həmin 7 nəfərdən 3-ünün vəziyyəti daha kritikdir. 3 nəfərin bədəninin 40% və nəfəs boruları yanıb. Vəziyyəti kritik olanların 3-ü də xarici ölkə vətəndaşlarıdır. Digər xəstələrin isə vəziyyəti orta ağırdır. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin mətbuat katibi Mehman Mehdiyev bildirib ki, gəmi Saipem şirkətində icarədədir. Hadisənin baş vermə səbəbinə gəlincə, boru düzmə əməliyyatında podratçı tərəfindən öz texnologiyalarına uyğun tətbiq edilən boru birləşmələrini izolyasiya etmək üçün gəmiyə gətirilmiş avadanlıqda baş verib. Bəzi saytlarda fotonun düzgün verilməməsi ictimaiyyətdə çaşqınlıq yaradıb. Bu baxımdan bir daha qeyd edir ki, baş vermiş hadisə zamanı gəmi heyətindən xəsarət alan olmayıb və gəminin gələcəkdə təhlükəsizlik fəaliyyətinə səbəb olacaq risk də yoxdur. Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyi baş vermiş yanğınla bağlı birgə məlumat yayıb. Məlumatda deyilir ki, faktla bağlı Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində Cinayət Məcəlləsinin 162.1-ci maddəsi ilə cinayət işi başlanıb. Fövqəladə Hallar Nazirliyinin və Prokurorluğun təcrübəli əməkdaşlarından ibarət istintaq qrupu yaradılıb.